Mesele numara 328. İki turist A ve B məntiqələrindən qarşı qarşı gedirlər. Birinci turist A'dan ikincinin B'dən çıxdığından 6 saat geç çıxmışdı və onlar görüşdükdə məlum oldu ki, birinci turist ikincidən 12 kilometr az getmişdir. Əvvəlki sürətlə yollarını davam etdirərək, birinci turist B məntiqəsində görüşdən 8 saat sonra, ikinci turist isə A məntiqəsində görüşdən 9 saat sonra çatdı. Turistlərin hər birinin sürətini tapın. Deməli, A və B məntiqələrindən, A, B məntiqələrindən iki turist qarşı-qarşıya yola düşdülər. Birinci turistin sürəti olsun X, ikinci turistin sürəti olsun Y. Və tutaq ki, onlar gəlib burada görüşüblər. Görüşəndən sonra O nöqtəsində görüşüblər. Görüşəndən sonra O nöqtəsindən B nöqtəsində kimi birinci turist 8 saata gedib. Onda bu məsafə olacaq 8x. İkinci turist isə görüşəndən sonra O nöqtəsindən B, A nöqtəsinə qədər getdiyi məsafə olacaq 9y. 9 saatı getdiyi üçün olur 9y. Və bir də verilir ki, onlar görüşəndən sonra məlum olub ki, birinci turist 12 kilometr az gedib. Yəni, bu məsafədən 12 kilometr azdır. Bu məsafə 8x-dir, bu isə 9y-dir. 8x çıx 9y bərabərdir 12-yə. İndi bir də belə bir verilənlərdən belə bir şeydir məlumdur ki, birinci turist 6 saat gec çıxıb. Birinci turistin getdiyi, sərf etdiyi zamanı tapaq. Birinci turist A nöqtəsindən O nöqtəsinə sərf etdiyi zaman olacaq. Bu məsafə 9y bölünsün x. İkinci turist isə B-dən O-ya can sərf etdiyi zaman olacaq 8x bölünsün y. Bilirik ki, birinci 6 saat gec çıxıb. Onda bu üstünə 6 gəlsək, bərabər olur ikinci turistin sərf etdiyi zamana. Burada birinci tənlikdən, bu olur bizim tənliklər sistemimiz, birinci tənlikdən alırıq ki, y bərabərdir 8x çıx 12 bölünsün 9-a. Bu ifadəni ikinci tənlikdə yerinə qoysaq, alırıq ki, 9, y-in yerinə yazırıq 8x çıx 12 böl 9 böl x. Üstə gəl 6 bərabərdir 8x bölünsün y-in yerinə yazırıq 8x çıx 12 böl 9. Buradan 9-lar ixtisar olur. Qalır 8x çıx 12 bölünsün 9. Üstə gəl 6 bərabərdir. Buradan 9 vur 8 vur x bölünsün 8x çıx 12. Bu tənliyi həll etmək üçün belə bir bilirsin, burada x-dir. Belə bir əvəzləmədən istifadə edək. 8x çıx 12 böl x. Görür ki, burada bu tənlikdə burada da var və burada da var. Bunun tərsinisi burada var. 8x çıx 12-ni z ilə əvəz eləsək, onda belə bir tənlik alırıq. Z üstə gəl 6 bərabər 9 və 8, 72.
bölünsün Z. Z'in tersinesidir. Burada. Onda alırız Z kvadratı istəyir 6Z çıx 72 bərabərdir 0. Bu kvadrat tənliyi həll edəcək Z 1, 2 bərabərdir. Mənfi 6 plus minus kök altında 36 üstəgəl 4-dən 72 288 bölünsün 2-yə. Onda Z 1, 2 bərabərdir. Mənfi 6 plus minus kök altında 36 üstəgəl 288-dən çıxır 324. 324 də 18-in kvadratıdır. Bölünsün 2-yə. Onda Z1 bərabərdir. Mənfi 6 çıx 18 24 böl 2 mənfi 12. Z2 bərabərdir. 18 çıx 6 12 bölünsün 2 6. İndi bunları burada yerinə qoysaq 8x-12 böl x bərabər z-ə alırıq ki 8x-12 bölünsün x bərabərdir mənfi 12 olarsa onda 8x-12 bərabərdir mənfi 12x. Buradan da 20x bərabərdir 12-yə. X bərabərdir 12 bölü 20. 12 bölü 20. Onlar da 4-də ixtisar gedir. Olur, qalır 5-də 3. Əgər x 5-də 3-dürsə, onda y neçədir? Y-i tapmaq üçün x-in yerinə 5-də 3 yazaraq buradan tapa bilərik. Y bərabərdir 8x-12 böl 9 olduğu üçün onda Y bərabərdir 8 vur 5-də 3 5-də 3 çıx 12 bölünsün 9. Bu da bərabərdir 5-də 24. Bölünsün 9. Bu da bərabərdir 5-də 24 çıx 5-də 12 60 mənfi 36 bölünsün 9. Buradan alırıq ki mənfi alınır. Ona görə də bu sürət mənfi ola bilməz. Ona görə bu variant bizi qane eləmir. İkinci variant. Z bərabər 6-dırsa x-i tapaq. Z bərabər 6-dırsa 8x-12 buradan bölünsün x bərabərdir 6-ya. Onda 8x-12 bərabərdir 6x. 2x bərabərdir 12. X bərabərdir 6-ya. X 6-ya bərabərsin, y tapaq. Onda y bərabər olur. 8 vurulsun 6 çıx 12 böl 9. Bu da edir. 48 çıx 12, 36 böl 9, o da elir 4. Deməli, birinci turistin sürəti 6, ikinci turistin sürəti 4 km saat.